Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda bol tərəvəzli qarışıq turşunun asan üsulla hazırlanmasını sizinlə paylaşıram. Səhifəmdə qarışıq turşunun hazırlanma qaydası var. Bunu çox asan üsulla hazırlayıram, sizinlə də bölüşmək istədim. Xırçıltılı, yumşalmayan, çox dadlı bir turşu alınır. İndi keçək turşunun hazırlanmasına. Turşu üçün yaşıl pomidor, xiyar, kələm, yer kökü, acı şirin biber, sarımsaq, göyərtilərdən kərəvüz, bir də cəfəri götürmüşəm. Turşunu hazırlamaq üçün tərəvəzləri əvvəlcədən təmiz yuyuram. Tərəvəzləri doğramaq öz zövqünüzə qalıb, istənilən ölçüdə, istənilən şəkildə doğraya bilərsiniz. Mən videoda göstərdiyim kimi əvvəlcə kələmi hissələrə bölüb, sonra nə çox iri, nə çox xırda, orta ölçüdə doğrayıram. Doğrayandan sonra turşunu qarışdıracağım bir ləyənə tökürəm. Yer kökünü də təmizləyəndən sonra görüntü üçün belə naxışlı tərəvəz doğrayandan doğrayıram. Tərəvəzlərin hamısını ardıcıl olaraq doğrayıb qablara yığıram. Xiyarı doğramamışdan əvvəl təmiz yuyub soyuq suda 1-2-3 saat gözlətmişəm. Pomidoru öz zövqünüzə görə doğraya bilərsiniz, xırda da doğraya bilərsiniz. Mən elə pomidora çox iri olmadığı üçün elə dilimləyirəm. Şirin biber doğrayıram. Turşuya mən acı bibarı çox qatmıram. Elə bir ədəd acı biber doğrayıram, amma acı sevənlər daha çox əlavə eləyə bilər. Bir baş sarımsağını da qabığını soyandan sonra videoda göstərdiyim kimi xırda-xırda doğrayıram. Turşuya göyərtilərdən cəfəri, kərəvüz vururam. Bu turşuya kərəvüz çox yaraşır, amma siz tək cəfəri də doğraya bilərsiniz. Doğradığım tərəvəzlərin hamısını ləyənə boşaldıram. Turşu üçün istifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə də qeyd eləyəcəm. Amma bu qarışıq turşunu hazırlayanda tərəvəzlərin çəkisinin heç bir fərqi yoxdur. Hansısa daha çox ya da az ola bilər, öz zövqünüzə görə çox bəyəndiyiniz tərəvəzi daha çox əlavə eləyə bilərsiniz. Tərəvəzləri doğrayıb ləyənə yığandan sonra kənarda marinat hazırlamıram. Elə suyunu, sirkəsini, duzunu hamısını tərəvəzlərin üstünə töküb turşunu hazırlayıram. Turşuya 6 xörək qaşığı duz tökürəm. Yodsuz turşular üçün istifadə olunan duzdan əlavə eləyirəm. 1 xörək qaşığı şəkər tozu, 1 çay qaşığı da limon duzu əlavə eləyirəm. Qaynanmış soyuq su tökürəm. 250 ml stəkanla 2 stəkan da su tökürəm. 250 ml stəkanla da 1 stəkan üzüm sirkəsi tökürəm. İstəyə görə üzüm sirkəsini alma sirkəsi ilə də əvəz eləmək olar. Elə yarı-yarıya alma sirkəsi, yarı da üzüm sirkəsi də tökmək olar. Sirkəni də əlavə eləyəndən sonra tərəvəzləri qarışdırıram. Çox əzmirəm, elə əlimdən elə ehmalca qarışdırıram. Qarışdırandan sonra üstünə bir padnos çevirirəm. Qoyuram 5-6 saat qalır. Tərəvəzlər öz suyunu buraxandan sonra bankalara yığıram. Bu qaydada hazırlayıb axşamdan səhərə də saxlamaq olar, amma mən vaxtım az olduğu üçün elə 5-6 saat saxlayıram. Artıq 5 saat keçib, tərəvəzlər gördüyünüz kimi aşağı yenib, suyunu buraxıb, yetərincə suyu var. Turşunu 3 kiloluq bankalara yığıram. Bankanın dibinə şüyüd qurusu, şüyüdün toxumlu çətir hissəsindən qoyuram. 2-3 ədəd dəfnə yarpağı, 8-10 ədəd də qara dənə istiot tökəndən sonra doğradığım tərəvəzləri bankaya yığıram. Üstündən bərk sıxmıram, arada taxta qaşığıyla üstündən biraz bastırıram. Bərk sıxanda
Tərəvəzlər əzilir, suyu linci olur. Ona görə üstündən bərk sıxmıram. Banka dolana qədər tərəvəzlərdən yığıram. Doğradığım tərəvəzləri 2 ədəd 3 kiloluq bankaya yığdım. Ləyəndə qalan suyun hamısını 2 bankanın arasında bölüşdürüb bankalara tökürəm. Tərəvəzlərin üstü boş qalmasın deyə üstünə cəfəri ya da kərəviz qoymaq olar. Bu qaydada bankaları hazırlayandan sonra üstünə kapron qapaq qoyuram. Tərəvəzlər hələ tam suyun salmayıb. Hazır olana qədər yenə suyun buraxacaq. Ona görə əlavə su tökmürəm. Elə öz suyu bəs eləyir. Amma əgər sizdə turşunun suyu az olarsa, biraz duzlu su ya da sirkəli su qarışdırıb bankaların üstünə tökmək lazımdır ki, tərəvəzlər susuz qalıb xarab olmasın. Hazır turşunu sərin yerə qoyuram. 10 günə artıq yemək olar. Çox gözəl turşu alınır. Bu artıq mənim 10-12 gün əvvəl hazırladığım turşum artıq gəlib. Bir həftə öncə hazırladığım turşudur. Eyni qaydada, eyni üsulla hazırlamışam. Hazırladığım turşum artıq gəlib. Necə olduğunu sizə göstərmək istəyirəm. Çox gözəl turşu alınıb. Tərəvəzlərdə heç bir yumuşalma olmur. Siz də hazırlayın. Hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm. Əgər bu videomda sizin üçün faydalı oldusa, izlədikdən sonra beğen düyməsini basmağı, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənədək.